Ermənistan tarixində rəsmən yeni və radikal bir mərhələ başlayır. Telegraf xəbər verir ki, baş nazir Nikol Paşinyan ölkəsinin 4-cü Respublika dövrünə qədəm qoyduğunu və real Ermənistan ideologiyasının artıq dövlətin rəsmi kursuna çevrildiyini elan edib. Paşinyanın sözlərinə görə keçmiş 3-cü Respublika ilk gündən Azərbaycanla münaqişə və qarşıdurma məntiqi üzərində qurulmuşdusa, yeni Respublika sırf sülh məntiqinə əsaslanır. Baş nazir Ermənistanın 2026-2031-ci illər üçün hazırlanan yeni hökumət proqramını şərh edərkən daha bir sensasiyon etiraf edib. O bildirib ki, yeni proqramda artıq 10 illiklərdir davam edən Qarabağ hərəkatı məntiqi yoxdur. Paşinyan qeyd edib ki, ölkənin orta və yaşlı nəslinin bütün siyasi xadimləri bu ideologiyaya bağlı olsalar da, hökumət uzun illər qapalı qalan səhifələri yenidən oxumaq qərarına gəlib. Məhz bu keçmişin yenidən nəzərdən keçirilməsi rəsmi Bakı ilə sülh gündəliyinin formalaşmasına yol açıb. Yeni xətt çərçivəsində İrəvan böhran idarəçiliyindən normal idarə etməyə keçəcək, iqtisadi diplomatiya və süni intellektin tətbiqi kimi sahələrə diqqət ayıracaq. Paralel olaraq İrəvan Ermənistanın inkişaf planı üzrə yeni konstitusiya layihəsini də vahid elektron hökumət portalında dərc edib. Konstitusiya dəyişikliyi referendum yolu ilə həyata keçiriləcək. Xatırladaq ki, rəsmi Bakı Ermənistan konstitusiyasından Azərbaycana qarşı ərazi iddialarının tamamilə çıxarılmasını, yekun sülh müqaviləsinin imzalanması üçün ən birinci və dəyişməz şərt kimi tələb edir. Yaxın Şərqdə regional gərginlik fonunda Türkiyə və İsrail arasında birbaşa hərbi qarşıdurma riski pik həddə çatıb. İsrail hərbi hava qüvvələrinin Suriyanın İdlib vilayətində yerləşən Əbu Duhur hərbi aerodromuna qəfil zərbə endirməsindən sonra regionda kartlar yenidən paylanır. Təl Əviv iddia edir ki, Suriya hakimiyyəti sözügedən bazada Türkiyə qoşunlarının yerləşdirilməsinə hazırlaşırdı və zərbə buna mane olmaq üçün vurulub. Lakin həm Ankara, həm də Dəməşq bu iddiaları qəti şəkildə əsassız adlandıraraq rədd edib. Bu hadisədən dərhal sonra Türkiyə və Suriyanın hərbi sahədə yeni və geniş miqyaslı əməkdaşlıq sazişi imzalaya biləcəyi xəbər verilir. Ankara İsrail təhdidlərinə qarşı qabaqlayıcı tədbir kimi birgə hərbi təlimlərin keçirilməsini və sərhədyanı ərazilərdə qırıcıların fasiləsiz patrul xidmətini təklif edir. Prosesə reaksiya verən İsrailin müdafiə naziri İsrail Katz isə Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanı ölkəsini təhlükəli macəraya sürükləməkdə ittiham edib və Türkiyəni İsrailin özünü müdafiə iradəsini sınamamağa çağırıb. ABŞ rəsmiləri isə tərəflər arasında münaqişənin qarşısını almaq üçün təcili mexanizm üzərində işlədiklərini açıqlayıblar. Rusiyanın tətbiq etdiyi qadağalardan sonra Ermənistan öz xarici siyasətini sürətlə Avropaya inteqrasiya edir. Rəsmi statistikaya görə 2026-cı ilin birinci yarısında Ermənistanın Avropa İttifaqı ölkələrinə ixracının həcmi ötən ilin eyni dövrü ilə müqayisədə 80%-dən çox artaraq 516 milyon dolları ötüb. Bu 2017-ci ilin eyni dövrü ilə müqayisədə 71%lik artım deməkdir. Ekspertlər bunu Rusiyanın Ermənistandan gələn kənd təsərrüfatı məhsullarına və məşhur Cermuk mineral sularına qoyduğu ixal qadağası ilə əlaqələndirirlər. Avropa İttifaqı isə bu sanksiyalardan sonra erməni istehsalçılarına qapılarını açaraq onlara hər cür maliyyə və logistik yardım göstərəcəyinə söz vermişdi. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.